Salam dostlar, hər vaxtdan xeyir olsun. Mən bugün sizə Telegram proqramı barəsində məlumat vermək istəyirəm. Əgər istifadə edirsinizsə məlumatınız varsa, lap yaxşı. Əgər istifadə etmirsinizsə, etmək fikriniz varsa, düşünürəm ki, bu video sizə maraqlı ola bilər, maraqlı və faydalı olacaq. Bizdə hələ ki, populyarlıqla istifadə olunan WhatsApp proqramıdır. Nağıllarda deyildiyi kimi bu sadəcə məməyyəndən pəpəyyənə qədər hamı WhatsApp-dan istifadə edir. Telegram-dan biz də istifadə edən azdır. Amma bunun WhatsApp-dan bir neçə fərqli xüsusiyyətləri var. Ona görə də düşünürəm ki, bilməyiniz daha yaxşı olar. Digər proqramlarda olduğu kimi bunu da Play Market-dən yazırsınız, axtarışa verirsiniz, tapırsınız. İnstall edirsiniz, mənə elə gəlib ki, burada çətin bir şey olmayacaq. Proqram açılandan sonra ilk öncə onu deyim ki, WhatsApp-dan fərqli olaraq bir proqram altında bir neçə nömrəni qeydiyyatdan keçirə bilərsiniz. Bu bir üstünlüyüdür. Daha sonra WhatsApp-dan oxşar cəhətlərini deyim, ayarları var. Yəni, ayarlarda olduğu kimi bir çox funksiyaları eynidir. Mən oxşar funksiyaları barəsində məlumat vermək istəmirəm, bunu özünüz yükləyib istifadə elədikcə görəcəksiniz. Mən iki ya üç əsas fərqini, özəlliklərini demək istəyirəm sizə. Proqramın ayarları açılıb, görürsünüz. Burada bir çox funksiyalar sizə tanış olan funksiyalardır, hansın ki siz WhatsApp-da öncədən görmüsünüz. Baxın, burada qrup yaratmaq da var. WhatsApp-da olduğu kimi biz bunları toxunmayacaq. Biz əsas olan Telegram-da kanal yaratmaq barəsində məlumat verəcəm. Baxın, məndə burada artıq 2 user var. Üçüncüsünü də əlavə eləmək üçün add account vurub nömrəni qeyd edib üçüncü istifadəçinin accountu əlavə edə bilərsiniz. Keçirəm əsas məsələyə, kanal yaratmaq məsələsinə. Onu da deyim sizə, burada new secret chat var, görürsünüz. Bu funksiyanın fərqi, özəlliyi nədir? Siz istədiyiniz adamı həmin bu secret chat-a əlavə edib, orada ayarları tənzimləyə bilərsiniz ki, misal üçün, sizin göndərdiyiniz ismarıcı qarşı tərəf oxuduqdan müəyyən vaxtdan sonra, deyək ki, 30 saniyədən sonra bütün yazışmalar avtomatik olaraq silinir. Belə bir özəlliyi var və keçirəm əsas məsələ kanal məsələsidir. Bu da kanal yaratmaq olur və istifadəçiləri həmin kanala dəvət edə bilirsiniz və sizin paylaşdıqlarınızı kanalın istifadəçiləri görürlər. Bu bir növ digər proqramlarda olduğu kanallara bənzəyir. Gəlin kanalı yaradaq, bir nəfəri əlavə edək və orada bir özəllik də var, onu da qeyd etmək istəyirəm sizə. Tutaq ki, kanala elə öz adımı yazıram. Kanalı publik də edə bilərsiniz, privat də edə bilərsiniz. Kanalın linkini də təyin edə bilərsiniz. Publik eləyəndə hər kəs bu kanala qoşula bilir, amma privat eləsəz bunun linkini ancaq siz kimə göndərsəz, kimi dəvət etsəz, o insanlar qoşula biləcək, hər kəs görməyəcək bu kanalı. Publik etməyiniz məsləhətdir və istədiyiniz şəxsin də adını bura yazmaqla əlavə edə bilərsiniz. Kanalımız yarandı. Kanalın istifadəçiləri və digər məlumatları üstünə basmaqla əldə edə biləcəksiniz. Burada ismarıcılardır. Burada şəkil göndərmək var menyudan və keçirəm əsas məsələyə və səsi də ala bilirsiniz və keçirəm əsas məsələyə. Burada fikir verin, demək aşağı hissəyə baxın, şəkil əlavə edə bilərsiniz, fayl əlavə edə bilərsiniz, location ata bilərsiniz, musiqi əlavə edə bilərsiniz və test yarada bilərsiniz. Mən əsas bu özəlliyini demək istəyirəm sizə. Mənə elə gəlir ki, bizdə yaxın zamanlarda müəllimlər üçün bu onlayn dərslərin aktiv olduğu bir müddətdə düşünürəm, belə bir kanal yaradıb
şagirdləri ora əlavə edib və testlərlə testlər paylaşmaq olar. Bir şey xoşuma gəlmir hələ ki burada testə cavab verən şagirdlərin mən axtarmışam, görməmişəm. Onun bəlkə də o funksiya var və yaxud da yaxın gələcəkdə mümkün olacaq. Hansı şagird, hansı bəndi, hansı cavabı seçməyini görmək olur. Düz nəticələri görmək olur. Nə qədər səs toplanıb, hansı bəndə nə qədər şagird cavab verib. Amma kimin hansı suala cavab verdiyini görmək çətindir. Tutaq ki, bir dənə sual yaradırıq. Tutaq deyək ki, nə yazar? Adınız, misal üçün. Cavabları yazırsınız. Birinci, üçüncü, ikinci tərsinə yazdım. Beşinci və s. Burada bir neçə cavab cavablama variantında seçə bilərsiniz və yaratmaq vurursunuz. Belə bir test yarandı qrupda. Qrupun istifadəçiləri görürlər bu testi və istənilən düzgün variantı seçib cavabı göndərə bilərlər. Misal üçün, birinci variantı seçdik və göndərdik. Faiz etibarilərində sayı hesabı ilə də göstərir ki, hansı cavab bəndinə, A bəndi, B bəndi, C bəndi və s. Daha çox belə deyək, səs verilibdir. Belə bir maraqlı özəlliyi var. Telegramın kanalı yaradırsınız və kanala misal üçün şagirdləri əlavə edərək testlər paylaşa bilərsiniz həm şagirdlər və tələbələriniz üçün. WhatsApp-a oxşar digər bir funksiyası, funksiya deməzdim buna. Web versiyası var, amma web versiyada düzdür. Yazışa bilirsiniz WhatsApp-da olduğu kimi. Müəyyən funksiyalar var, amma həmin bu kanalı yaratmaq funksiyası webdə olmadığına görə bu kanalı məsləhətdir ki, siz Telegramdan, proqramın özündən, telefondan həmin bu kanalı yaradasınız və istifadə edəsiniz. Düşünürəm, sizə maraqlı bir məlumat oldu. Ümid edirəm, kanalımızı bəyənəcəksiniz, videonu bəyənəcəksiniz, kanalımıza abunə olacaqsınız. Gələcəkdə də buna bənzər digər faydalı videolarımız olanda həmin kanalın, abunə olduğunuz kanalın yanında görəcəksiniz. Balaca bir dənə kalkolçik işarəsi olacaq, zınqrov. Onun düz üstünə basarsınız, zəhmət olmasa ki, bundan sonra maraqlı videolarımız olanda sizin də bu videolardan məlumatınız olsun. İzlədiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun.